Bilik elə bir sərvətdir ki, paylaşdıqca çoxalır. Və buna görə də Mərkəzi Bankın bu layihəsini çox bəyənirəm və universitet boyu biz bu dərslərin əslində bir çoxunu keçmişdik. Sadəcə universitet boyu elə idi ki, daha çox qiymət xatirinə oxuyurduq bir növ, bizi əsas maraqlandıran hansı qiymətlə keçəcəyimiz idi. Lakin burada elə bir tələb yoxdur və sırf bizə iş mühiti üçün bu lazımdır və ona görə də güclü, bilir ki, güclü rəqabət var və bu dərsləri dərindən öyrənməliyik və buna görə də bu dərs Edusa Barazın çox böyük xeyri var bizim hamımız üçün. Mən hal-hazırda xaricdə magistr təhsilimi alıram, amma bəzi fənlər qarşıma çıxır ki, artıq bakalavr vaxtında keçdiyim biliklərim köhnəlib ya da unutmuşam bunları. Ona görə də hal-hazırda keçilən fənləri qavramaqda müəyyən çətinliklərlə üzləşirəm. Edusibar azla tanış olduqdan, onu istifadə etməyə başladıqdan sonra isə artıq qısa videolar, burada bizə verilən video dərslərlə bu bütün biliklərimi təkrarlamaq imkanı əldə etdim. Artıq bu videolara baxmaqla bu problemimi aradan qaldırmışam. Eyni zamanda bu videolara təkrar-təkrar baxmaq imkanı və hər dərsin sonunda özümüzü imtahan etmək imkanımız öz biliklərimizi yoxlamağa və dərinləşdirməyə bizə imkan yaradır. Mən universitetdə oxuduğum müddətdə biz ekonomika kursu keçmişdik. Burada biz bir sıra şeylər öyrənmişdik, amma tam dərinliyə belə getməmişdik. Burada mən edu.sibaraza girən daxil olandan sonra burada ekonomika kursunu gördüm və bu kursu götürəndə o daha çox mənə bu sahəcə biliklərimi daha da dərinləşdirməyə kömək elədi. Edu.sibar haqqında məlumatım internatura proqramına başlamazdan əvvəl var idi. İnternatura proqramına başladıqdan sonra isə Edu.sibar haqqında bir qədər dəyərli məlumatlar əldə elədim və bu məlumatlar mənim vergini praktik aspektlərini götürməyimə səbəb oldu. Çünki universitet vaxtında verginin prinsipləri altında bir fən keçmişdik və o fəndə bir qədər gəliz terminlər var idi ki, o terminləri başa düşməkdə çətinlik çəkirdim. Və Edu.sibara gəldikdə isə bu fəni götürdükdə isə burada bu terminlərin Azərbaycan dilində yazılması və bir qədər praktiki məlumatlar əldə eləməyi mənə çox kömək oldu. Mən universitet vaxtı yaxşı oxuduğuma, yaxşı qiymətlər aldığıma baxmayaraq işə müraciət edərkən müsahibə zamanı bəzi mövzuların artıq yadımdan çıxdığını və bəzi terminləri təkrarlamağa ehtiyacım olduğunu fərqinə vardım. Daha sonra Edu.sibaraz onlayn təhsil platforması ilə tanış oldum. Bu Edu.sibarazın mənə çox köməyi dəydi. Belə ki, mən həm öz biliklərimi yenilədim, öz bilmədiklərimi isə öyrəndim. Mən xaricdə ekonometrika təhsil almışdım və Azərbaycana qayıtdığım zaman həqiqətən Azərbaycan dilində öz ixtisasımla bağlı terminləri öyrənmək baxımından çətinliyim var idi və Edu.sibaraza daxil olduqdan sonra müəyyən resurslarla tanış oldum və statistika modulunu öyrənmək üçün götürdüyüm zaman bunun mənim üçün köməyi oldu və Azərbaycanda terminləri öyrənmək, eyni zamanda bildiklərimi təkrarlamaq üçün bu resursun çox köməyi olduğunu düşünürəm.